Bir neçə saat bundan öncə İstanbul'un Tuzla yaşayış məntəqəsində məndən arxada gördüyünüz bu kimyəvi maddələrin hazırlandığı və istehsal edildiyi deyilən zavodda partlayış baş verib və ondan sonra da hazırki vaxta qədər davam edən yanğın meydana gəlib. İlkin məlumatlara görə bu məlumatlar İstanbul valiliyindən açıqlanıb ki, hadisə zamanı və hadisədən sonra iki yanğın söndürən daxil olmaqla ümumilikdə 9 nəfər yaralanıb ki, onlar xəstəxanaya çatdırılıblar. Qeyd edim ki, yanğından sonra ərazidə bir neçə dəfə partlayış səsləri eşidilib. Hazırda verilən məlumatlara görə yanğını qismən də olsa yanğın söndürənlər nəzarət altına ala biliblər və o da qeyd olunur ki, hadisə yerinə 53 yanğın söndürən maşın, 147 yanğın söndürmə heyəti gəlib və onlar çalışırlar ki, bax, mənim arxada gördüyünüz bu zavodda baş verən yanğın və kiçik yanğın alovları ərazidə görülən digər zavodlara keçməsin, çünki bu zavodların hər birində də kimyəvi maddələr istehsal edilir. Bu barədə əraziyə gələrkən məlumat aldım. Ümumilikdə isə bu ərazi sənaye məhəlləsi adlanır. Yəni, həmin bu məhəllədə, həmin bu məntəqədə yalnız fabrikalar, zavodlar yerləşir ki, burada da müxtəlif növ məişət texnikaları, bundan başqa dəri məhsulları hazırlanır. Hadisə şahidi yanındadır Murad Türk və o bizə hadisə necə baş verib, onu danışacaq. Murad, hər vaxtın xeyir. Merhaba. Necə baş verdi bu hadisə? Saat 11:40 civarıydı. Bir patlama oldu. O patlamadan sonra biz patlamaya doğru bir gittik ne oluyor diye. Sonra birim amirlerimiz boşaltıyoruz diye bir ses duyunca sirenler çaldı. Biz yani 1-2 dakika içinde dışarı çıktık. Dışarı çıktığımızda bizim fabrikada zannettim ama daha sonra çıkınca baktığımızda ki yan fabrikadaki bu asfalt ve zift üreten bir fabrikadır. Asfalt yani bildiğimiz yol örtüyor. Evet, yolu örten ve onun kimyevi maddelerini imal eden uluslararası büyük bir şirket aslında, kurumsal bir yer. Çıktığımızda dumanların boyu yani bir 10 katlı bina kadar olmuştu zaten. 2 dakika içinde oldu o kadar olay. Ondan sonra biz oradan olay mahallinden uzaklaştık. İçeride çok adam çalışırdı hemen bu yangın olan zabıtta. Ya aslında yangın olan zabıtta çok fazla bir çalışan yok ama tam sayı bilmiyorum. Belki tahmini 50-100 hani oraya giren çıkanlardan anladığım kadarıyla ama Allah'tan bizim fabrikaya sıçramadı. Bizim fabrikada 400-500 kişi çalışıyor. Hani orada çok çalışan yok. Zaten de bir ölü veya yaralı yoktu yani duyduğumuz kadarıyla. Biz bilgi aldık müdürlerimizden falan. Yani bir ölü yaralı yok. Çok da fazla çalışan yoktu orada. Aydındır. Teşekkür ederim. Ben teşekkür ederim. İyi yayınlar. Kolay gelsin. Bəli, bu hadisə şahidiydi və hadisə baş verən an özünün də bildirdiyi kimi yan zavodda olub və birbaşa partlayış səsini eşidiblər. Ara sıra az əvvəl qeyd etdiyim kimi partlayış səsləri eşidilir. Bu da yəqin ki içəridə çənlərin yanğının təsirindən partlamasının səsidir. Onu da qeyd edeyim ki yanğın söndürənlər ona da müvəffəq olublar ki, arxada da görürsünüz ağaclıq, yəni yaşıl ərazisidir. Zavod meşə ərazisinin içərisində yerləşir. Ona görə də yanğın söndürənlər eyni zamanda yanğının baş verdiyi zavodun ətrafında da belə deyək, təhlükəsizliyi qoruyurlar ki hər hansısa bir qığılcım, od, alov meşə sahəsinə düşməsin. Düşdüyü ərazilər var təbii ki, onu da yanğın söndürənlər vaxtında müdaxilə eləyib və yanğının geniş ərazini əhatə etməsinin qarşısını alıblar. Və daxil olan məlumatlarda o da qeyd olunur ki, hadisə zamanı həmin bu zavodun ərazisində olan avtomobil parkına da alov düşüb və bir neçə şəxsi avtomobillərin də yararsız hala düşdüyü bildirilir.